Sumqayıt şəhər Heydər Əliyev mərkəzinin təşkilatçılığı ilə 15 iyun Milli Qurtuluş Günü münasibətilə keçirilən tədvir ümummilli liderimizin həyat və fəaliyyətindən bəhs edən filmin nümayişi ilə başladı. MÜZİK Şəhər icra hakimiyyəti başçısının müavini Elgin Həbibullayev və şəhərin idarə və müəssisə rəhbərləri və digər qonlular iştirak etdiyi tədbirdə Milli qurtuluş gününün tarixindən söhbət açıldı. Qeyd olundu ki, məhz 20 il bundan öncə tarixin bu günü xalqımızın ümummilli lideri Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə müstəqil dövlətçiliyimiz parçalanmaq və məhv olmaq təhlükəsindən iqtisadi tənəzzüldən, beynəlxalq təcriddən xilas oldu. Bildirildi ki, Azərbaycanın inkişaf etməsi məhz qurtuluş günü ilə başlayıb və həmin siyasət bu gün prezident İlham əlif tərəfindən böyük uğurla davam etdirilir. Respublika müğəni səfəqəsi lariyetlərinin ifasında milli musiqimiz səsləndi. Bülbül adına Uşaq İncə Sənət Məktəbinin xor kollektivi, müəllim və şagirdləri yaradıcı mərkəzin yetirmələri maraqlı çıxışlar təqdim etdilər. 7-də ki, qonaqlar gənc rəssamların vətənpərvərlik mövzusunda çəkdikləri rəsmlərə də tamaşa etdilər. Ramila Şamilqızı, Eldar İsmayilov, Dünya TV